Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün biz sizə Xırdalan şəhərində yeni tikili binada ümumi sahəsi 120 kvadrat olan tam təmirli bir mənzil təqdim edirik. Hal-hazırda dəhlizindəyik. Dəhlizidir, mətbəxidir, isti poldur. Girən kimi sağ tərəfdə sanitar qovşağı yerləşir. Bina tam yaşayışlı binadır. Lifti işləyir. Bu gördüyünüz mətbəx mebeli evin içində qalır. Burada qonaq otağımız yerləşir, qarşısında balkondur. 12 mərtəbəli binanın 12-ci mərtəbəsi mansard tipli mənzildir, çox ucuz münasib qiymətə satılır. Çox gözəl dizaynla təmir olunub. Üç otaqlı mənzildir. Dəhliz görürsü isti poldur. Burada belə bir geniş yataq otağı yerləşir. Onun da qarşısında balkonu var. Döşəmə laminatdır. Hər tərəfdən göstərim. Bina tam yaşayışlı binadır. Xırdalan şəhərinin mərkəz hissəsində yerləşir. Ümumi sahə 120 kvadrat, qiyməti 60.000 manatdır. Burada isə uşaq otağı yerləşir. Belə bir uşaq otağıdır. Hazır təmirli giryaşa mənzildir. Mətbaxlı məlumat almaq üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı və bildirişləri açmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.